Sən əgər bu videoya baxırsansa, qardaşın sənə köhnələr bunu bilir. Leningrad bir dənə ev sənə göstərirəm. Qanuni 3 otaq. Xırdalanda texnikomun düz yaxınlığında qardaş 3 nömrəli məktəbin yanında. Qanuni 3 otaq. Leningrad. Bu indi gördüyünüz. Bunun ilk otağı da zalıdır. Evimiz çox qəşəngdir, səliqəsi, səhmanı pis deyil. Biri var, deyir ki, köhnədən qalan 40 ilin evidir. 40 ilin, 50 ilin evidir. Evdə yaşayan, evin belə deyək, hal-hazırda evin yiyəsi 40 ildir deyir, mən burada yaşayıram. Təsəvvür eləyin, evdə türklər demiş, nə anılar var, nə anılar. Qardaş, bax, burada balkonu yerindədir. Burada balkon yerində, çək buranı. Evdə balkonu yerində, bəh. Bax, qardaş, yəni bu, necə deyim sən, qardaş, qanuni Leningrad axtaranlar, yəni bu evə sonacan baxsın. Qanuni 3 otaqdır. Bax, Kərbalay. İndi çək, Kərbalay, bax, otağı göstərdim. Gəl sənə bir dənə növbəti yataq otağında göstərdim. Qardaşım, qanuni Leningrad budur da, valla. Qanuni Leningrad ona görə axtarırlar ki, qardaş, böyüklüyü böyük. Yəni, otaqların otaq, yəni, sən nə deyim. Bax, köhnə, yəni, tikili olduğu üçün, yəni, elə də çox, yəni, düzdür, dağılıb tökülmür. Sanzeridir, sanzeridir. Bax, bu da bunun hamamıdır, düzdür. Dağılıb da tökülmür, problem deyil. Amma, qardaş, bax kuxnasına. Gör nə boydadır. Kuxnaya bax. Bir dənə buranı da çək, Kərbalay. Bax, mərtəbəsi mərtəbə. Yeri yer, məkanı məkan. Qardaşım mənim, evimiz günün bugünkü günündə. Sənədləri kubça. Yəni, bilirsiniz də, Leningradda kubçadır. Evimizin kvadratı 100'dür. Bəlkə də 100'dən çoxdur. İndi sənədə tam olaraq baxmadıq. Amma 100 qanuni elə 100 üstündədir. Evimizin qiyməti, indi bir dənə qiyməti məndir nə? Evimizin qiyməti 96.350 manat. Bu səfər fərqli eləyirəm. 96.350 manata gəlirsən bu qanuni Leningradı götürürsən. Allah alana da, satana da xeyir eləsin.